ünvanınızla. Mövzuyla bağlı fikirlərinizi 055-213-8747-yə yazın, göndərin. Birbaşa yayımda səsləndirək. Bizə harada, necə baxırsınız, şəkillər çəkin, video çəkin, onu da efirdə göstərək. Qeyd elədiyimiz kimi, Günay, həqiqətən çox ciddi bir məsələnin önündəyik. O məsələ nədir? Azərbaycanda da olan uşaqların əksəriyyəti autizm sindromlu olurlar, autizm spektr diaqnozlu olurlar və belə olan halda valideynlər üst tuturlar psixoloji və uşaq inkişaf mərkəzlərinə, psixoloji və nitq inkişaf mərkəzlərinə və orada valideynlərdən kifayət qədər çoxlu pullar alırlar, çünki onlar özəl mərkəzlərdir. Mənə maraqlıdır, üzümü tuturam və sual verirəm. Bu psixoloji mərkəzlərə lisenziyanı kim verir? Orada işləyən psixoloqlara, orada işləmək icazəsini kim verir? Bu necə tənzimlənir? Çünki ora insanlar boğazlarından kəsirlər, soyuducularından kəsirlər, gətirib o psixoloji mərkəzlərə pul ödəyirlər ki, övladları sağalsın, düzəlsin, amma nəticə o qədər də effektiv olmur. Çünki izləyicilərimizdən gələn mesajlar da bunu deməyə əsas verir. Valideynlərin şikayətini də sorğuda biz gördük. Ümumiyyətlə, bu psixoloji mərkəzlərə lisenziyanı kim verir? Orada işləyən psixoloqlar nəyin əsasında orada fəaliyyət göstərirlər? Bu ciddi mövzudur, bu dövlət səviyyəsində araşdırılmalıdır.